Son günlər ölkəmizdə doğulanların sayında kəskin azalma müşahidə olunur. Səbəbi isə müxtəlif izahları var. Ekspertlər hesab edirlər ki, belə davam edərsə 25-30 ildən sonra demografik böhran qaçılmazdı. Bəs yeni doğulanların sayının azalmasına səbəb nədir? Çıxış yolu kimi hansı addımların atılması zəruridir? İzləyək. Ölkəmizdə doğulan uşaqların sayında son 34 ildə 2 dəfə azalma müşahidə olunur. 1991-ci ildə yeni doğulanların sayı 190.353 nəfər olubsa, 2025-ci ildə bu rəqəm 95.875 nəfərə qədər azalıb. Dövlət Statistika Komitəsinin yeni doğulanlarla bağlı apardığı statistikada da son illərdə azalmanın sürətləndiyi aydın görünür. Təkcə son 5 ili müqayisə etdikdə doğulanlar arasında 30.696 nəfər azalma var. Bəs son illərdə yeni doğulanların sayının azalmasına səbəb nədir? Bir uşağa verdiyin təhsillə 2 uşağa verdiyin təhsil eyni deyil. Hansısa bir kursa qoyursan, hamısı ödənişlidir, düzdür? Bu hamısı maddiyyətə bağlıdır. Uşağa baxıb böyütmək üçün kifayət qədər vəsait lazımdır. Onun bir ziyalı kimi böyütmək, cəmiyyətə bəxş eləmək, o öz yerini almaq üçün. Ona görə də o valideynin imkanı çatmır. Onu qarşılamağa gücü çatmır.